Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün günorta saatlerinde 100'e kadar Xankəndi sakini sosial problemlere etiraz olarak aksiya keçirmeye cəhd ediblər. Xankəndi ermənileri şəhərdə ciddi problemlerin olduğunu açıqlayıblar. Xankəndində elektrik ve təbii qazdan sonra bugünden itibaren su problemi de yaşanır. Şəhərdə bugün səhərdən çörək tapmaq mümkün deyil. Həm soyuqda qalmışıq, həm də qaranlıqda. Bugündən isə çörək və su problemi yaranıb deyə Xankəndi sakini Vardan Mirzoyan bildirib.